özümdən fəxr edirəm. Qürur duyuram ki, mənim belə qəhrəman, igid oğlum var. Bu 44 günlük müharibədə prezidentimizin dəmir yumruğunda birləşərək axıra qədər, Şuşanın azad olunmasına qədər iştirak edib. Düşmənlərimizin məhv olunmasında iştirak edib siyahim. Öz qəhrəmanlığını göstərib. Onun döyüş yoldaşlarından eşitdiyimə görə siyahim onun qolunun gücünə görə, öz qəhrəmanlığına görə çox fərqlənən oğullardan olubdu. Bu da Şuşanın kəndləridir. Şuşanın kəndləri çıxmışam. Bir de bir hündür bir dağın başına. Anlayıcı. Özüm de bilmirəm hala. Şimdi buradan da ki aşağıda şəxsiyyətimiz gəlir. Rayonlarımızın alınmasında Füzulidən tutmuş Cəbrayla, Zəngilana, Qubatlıya, Hadrut keçməklə, Kəlbəcərə son döyüşləri Şuşamızda qutardı. Niyə bu da axşam pusquya düşmüşdük? Bu da Şuşanın kəndləridir. İndi bilmirik içəridə düşmən var yoxsa yox.